Real Televiziyasının Rusya bürosu efirdədir. Azərbaycan Respublikası Milli Məclisinin sədri Sahibə Qafarovanın Rusya Federasiyasının Sankt-Peterburq şəhərinə Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının şura və 53-cü plenar iclasında iştirak etmək üçün 2 günlük işgüzar səfəri sona yetdi və hazırda bizimlə Azərbaycan Milli Məclisinin deputatı Rasim Musabəyovdur. Rasim bəy, xoş gördük sizi Rusiyanın Sankt-Peterburq şəhərində. Azərbaycan Milli Məclisinin spikeri Sahibə Qafarovanın Rusiyaya 2 günlük işgüzar səfəri, keçirilən görüşlər və iclaslarda çıxışları necə dəyərləndirərsiniz və hansı məqamları real tamaşaçıları ilə bölüşmək olar? Parlament Assambleyasının üzvləri böyük nümayəndə heyəti bu tədbirdə iştirak edirdi. Təbii, indi bizim rəhbərimiz Sahibə xanımdır, əsas söz o, onun tərəfindən səslənirdi. Ancaq olduqca aktiv tutalım. Nizami Safarov bildiyiniz kimi İnsan Hakları Komitəsinin, yəni Parlament Assambleyasının İnsan Hakları Komitəsinin rəhbəridir və o bu gündəliyin çox böyük hissəsin demək olar ki, onun rəhbərliyi altında həyata keçirilmişdir. Əsas məsələlərdən biri burada bir konfrans idi. Sahibə xanım da orada çıxış etmişdi məruzə ilə. Yəni o miqrantların səhiyyə təminatları ilə bağlı bir konferans idi. Və orada da Nizami Safarov da çox böyük, onun tərəfindən də səylər olub, indi də ümumi iclasda o təqdimatçılardan biridir. Yəni, komitələrimizin də bir çox məsələlər müzakirə olundu. Nəzərə almaq lazımdır ki, gələn il MDB Parlament Assambleyasının 30 illiyi idi. Bununla bağlı indi tədbirlər planları da var. İndi bir çox ölkələrdə seçkilər keçmişdi, onların müşahidəsi ilə bağlı müzakirələr gelmişdi. Yəni, ənənəvi gündəli idi və fərz edirəm ki, biz də ənənəvi olaraq bütün məsələlərin müzakirəsində iştirak etdik. Bəzi iki tərəfli görüşlərdə, həm də konferanslarda, plenar iclasda çıxışlarda Qarabağ mövzusuna toxunuldu. Xanım sədir də öz çıxışlarında və bizim nümayəndələrimiz də biz daim edirdik ki, konflikt öz həllini tapıb, indi post-konflikt nizamlama prosesi gedir və Azərbaycan öz sülh əlin Ermənistana uzadıb. Yəni, qısa bir zamanda gərək həm sərhədlərin dəqiqləşdirməsi ilə bağlı işlər başlanmalıdır və eyni zamanda vaxt yetişib ki, yolların da açılması ilə qərarlar verilsin. Bildiyimiz kimi bütün bu məsələlər da yəni prezident səviyyəsində həll olunur. İndi isə Putin, sonra prezident İlham Əliyev və Paşinyan Soçida görüşə başlayıblar. Təbii, əsas məsələlər orada həllini tapmalıdır. Biz isə indi parlament tərəfindən nə lazımdır, hansı dəstək lazımdır, həmişə onu həyata keçirmişik. Son sual Qarabağ məsələsinə toxununca, Soçidəki keçirilən görüşdən gözləntilərimiz nədir? Yəni, mən o görüş heç elan olunmayanda da, bildiyiniz kimi, əvvəl axı noyabrın 9-una anons verilmişdi, sonra geriyə çəkildi Ermənistan. Mən o çıxışlarımda deyirdim ki, qaçası yerləri yoxdur. Görüş baş tutacaq, biraz ayrı vaxtda və orada qaçılmaz qərarlar var. O qərarların içərisində həm yolların yəni nəqliyyat xətlərinin açılması ilə bağlı öhdəliklər götürülməlidir. Orada ona görə ki, böyük bir maliyyə yükü var bütün bu layihələrin. Və onları həyata keçirmək üçün biz yolu başlamışıq bərpa etməyə, Micivana kimi. Axı, sonra onun işləri var. O Micivanda gəlib dayansa, axı Naxçıvana gediş gərək, o Meqri hissəsində kimsə gərək boyun olsun, ora maliyyə ayrılmalıdır, kim o işi görəcək, hansı vaxtda görəcək ki, o yolların, yəni dəmir yolun istifadəsi üçün işlər görülsün. O qərarlar verilməlidir. Və o qərarların düşünürəm ki, bu görüş zamanı elan olunmalıdır. Öhdəliklər, nəqliyyat xətlərin açılması ilə ardıcılıq bu işlərdə. İkinci məsələ isə o da qaçılmazdır. Yəni, Rusiyanın Xarici İşlər Naziri də, Prezidenti də dəfələrdə deyib ki, sərhədlər dəqiqləşdirilməlidir. Və bu işdə Rusiya yardımçı kimi çıxış etməyə hazırdır. Deyib, o əsas yəni xəritələr Ermənistanda da var, Azərbaycanda da var. Sadəcə olaraq onların rəsmi nüxsəsi, yəni möhürlə, imza ilə onlar Rusiyadadır. Rusiyanın baş qərargahında. Və onlar ən, belə deyək, dəqiqdir. O baxımdan ki, onun maştabı metrəcən sərhədin harada keçməsini dəqiqləşdirmək imkan verir.
Yani onlar esas kimi götürülmeli, müşterek komisiya yaradılmalıdır ve komisyalara səlahiyyət verip ve işi başlamak vacibdir. Düşünürüm ki, bu meselede öz həllin birgə bəyanat şeklinde tapacak. İndi ayrı əlavə meseleler var. İndi humanitar xarakterli, sonra etimadın yaratması ilə bağlı. İndi ümumi şəkildə onlar da öz əksini tapa bilər bəyanatda, ancaq gözlənilir ki, o məsələlər daha çox Brüssel görüşündə, hansın ki Charles Michel təşkil edəcək, o yəni ola bilsin ki, orada əlavə müzakirələr tələb olunsun. Ancaq hər halda Brüsseldə yeni bir sənədin qəbul olunması gözlənilmir. Əsas format məsələlərin nizamlaması ilə bağlı üç tərəfli formatdır. Azərbaycan, Rusiya və Ermənistan. Təşəkkür edirik, çox sağ ol Rasim bəy. Və real tamaşaçılarına çatdırmaq istərdik ki, Azərbaycan parlamentinin nümayəndə heyəti Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının 53-cü sessiyasında iştirak etdi və səfər bugün sona yetir. Realda qalın.